18 yaşında itkin düşen Zöhrə. Elçi gəldilər, həri olmuş. Hər ikisi razı, sonra bilmədim aralarında nə oldu. Onun itkin düşməsində nişanlısının əli varmı? Az sonra bizə danışda. Hara gedib qızınız? Qubada itib, itkin düşüb. Nə vaxt? Ayın 16-sı. Aprelin 16-sında. Niyə itkin düşüb? Nə oldu ki ailədə? Bilmirəm, heç nə deməyib çıxıb evdən. Neçə yaşı vardı? 18. 18. Nişanlı olub bəlkə, sevdiyi olub? Yox, hələ belə elçi gəldilər, həri olmuşdu. Nişanlı pul atma heç nə olmayıbdı. O verdiyiniz kimə ki razılıq vermişdiniz? O insanla bunun yəni razılığı var idi mi qızınızın? Qız razı idi, hə. Bəs oğlan? O oğlan da razı idi əvvəllər. Qohum əqrabını yığışdırdım hamısını. Dedi ki, razıyam. Hər ikisi razı. Sonra bilmədim aralarında nə oldu. Dedi ki, mama, xasiyyətimiz düz gəlmir. Nə vaxt dedi sənə? Bunu hardasa qaçmazdan bir 5 gün əvvəl demişdi gitməzdən. Niyə xasiyyətimiz düz gəlmir? Zöhrə ilə bağlı hansı xəbər gəldi? Oğlana deyib ki, mənim sevgilim var. Onun evdən qaçmasında kimin əli var? Onu döyüblər evdə, ona görə o qız qaçıb. Zöhrə işgəncələrə məruz qalıbmı? Az sonra bizə danışda. Qız nə vaxt itkin düşüb? 16, 4-cü ay, hə? Bu isə 18-i 4-cü ay 2017, 18-23-də. 2 gün harada qalıb bu qız? Açıqlamanızda bildirmişsiniz ki, nişanlısı ilə nəsə problem olur. Düzdür, hələ hər dəfə nişanlısı ilə danışanda olurdu. Deməli, çıxıb getməyin də səbəbi onun nişanlanması olub. Sevmədiyi bir oğlana siz onu nişanlamışsınız. Mən ondan soruşdum ki, qızım razısan mı? O razılıq verəndən sonra mən hə dedim. Bu qız ən çox sizə bağlı olub. O, bu oğlana verəndə aranızda bir nənə, bala kimi, nəvə kimi söhbət oldu mu? Gəl, kaş mənə deyildi. Anası, atası vermirdi mi? Qaçıb mənim yanıma gələr. Bu gəlin niyə qaçıb, ay Zaniyə xanım? Qız açıq-açıqar. Oğlana deyib ki, mənim sevgilim var. Oğlan deyib ki, Zöhrə, bizimki tutmaz. Mənim də sevdiyim var. Ana, ata məni məcbur eləyib. Oğlan deyib. Oğlan da bu sözü deyib. Zaniyə xanım, eşitirsiniz mi? Niyə yalan danışırlar axı? Xeyr, xeyr, xeyr. Oğlan demir. Ola bilərmi ki, sizin də oğlunuzun istədiyi bir qız olsun? O da gizlətsin sizdən. İstədiyi olur. Zöhrə ilə bağlı nə bilirsən? Onun anası evdə onun nişanını qaytarmıydı, ona ərə gədəsən deyib, onu döyüblər evdə. Ona görə o qız qaçıb. Bu məlumatı hardan bilirsən? Zöhrə xanım özü deyib, mənə itdiyi bir gündən sonra Quba şəhərində mənə rast düşür. Mən onun itdiyini bilmirdim. Prosta sadəcə anasının barmaq izlərini də göstərdi evdə mənə anam döyüb deyib. Və atasının təhqiramı sözlərini mənə dedi ki, ya atam bu sözləri deyib. Mən sənə kimə vermişəm, ona da ərə getməlisən. Xahiş edirəm ki, qızımdan səsimə səs versin. Hər nə edirsə başlayıram onu. Qayıtsın, gəlsin evimə. Nişanlısına görə evdən qaçan Zöhrə. Sənin həyat yoldaşın olmasını istədiyin qız yoxa çıxıbdır. Onun yoxa çıxmasında Aslanın əli varmı? Zöhrənin başına nə iş gəlir, sənin ucbatından gəlir. Zöhrə uğurlanıb, yoxsa... Az sonra bizə danışda. Aslan, nişanlın itibdi. Nə yaxşı studiyaya gəlmədin? Nişanlım mən söylədi ki, mənim istədiyim var, sevgilim var. Aslan, bəlkə qızla dalaşmışsan, nəsə bir söz demişsən. Qız deyirdi kələmələ ki, bu üstün açmayaq və yalanan evdəkilərə deyəcəm ki, güya mənim istədiyim var, bizim sözümüz düz gəlmir, mən belə deyim, o üçün söhbəti bağlayam. Aslan, Zöhrənin başına nə iş gəlir, sənin ucbatından gəlir. Sənin həyat yoldaşın olmasını istədiyin qız yoxa çıxıbdır. Xahiş edirəm, sabah studiyada olun. Mən deyə bilmərəm, olacaq. Axı, sənin ailə həyatı qurmaq istədiyin bir insan yox olub. Niyə narahat deyilsin? Bunun anası gəldi mi oğlanın? Yalvardı ki Zöhrəyə, Zöhrə, bax sənə qurban olum. Elə-elə ki, yəni bu nişan geri qayıtmasın. Murad bəy, Zöhrəni Bakıya yola salan taksi sürücüsüdür. Nə vaxt Zöhrə ilə qarşılaşdınız və Zöhrənin halı, durumu necə idi? Bir dənə dedik ki, bu oldu ki, mən evdən qaçmışam, mənə istəmədiyim adama verirlər.
Mən ondan soruşdum ki, sən çıxmısan evdən. İndi hara gedəcəksən? Deyir ki, sən məni avtovağzala apardın. Dedim, Bakıya gedəsən, dedi, hə. Yanında bir kimsə var idimi? Bəlkə Zöhrəni kimsə gözləyirdi. Onun yanında bir oğlan var, çıxmışdı dalıcan. Qızım Zöhrə, sənə səsləyirəm qızım. Hər nə edəmsənsə mən bağışlayıram səni. Mənə qəbuldur. Zöhrə hardan tapıldı? O ailəsinə geri dönəcəkmi? Hər kəs gözyaşına boğacaq o xəbər. Az sonra bizə danışda. Bir məktub gəlibdi Zöhrə ilə bağlı. Bir həftə bundan öncə neftçilərdə ağlayan bir qız gördüm. O qıza yaxınlaşdım. Yazığım gəldi. Soruşdum ki, nə olub sənə? Dedi ki, evdən qaçmışam. Həmin qız mənə ürəyini açdı. Qız dedi ki, 16 yaşımda kollecdən evə gələrkən, kollecdə təhsil alıb qızınız. Bəli, tibb kollecində. Kollecdən evə gələrkən naməlum adamlar tərəfindən Rokubaya qardaşı ilə gedirdi, qardaşı ilə gəlirdi. O tək heç vaxt məktəbə gitməyib. Müəyyən ziddiyyətlər var, Xoşgödəm xanım. Bilirsiniz niyə? Birincisi, bu qız əgər evdən qaça bilirdisə, özündə o cəsarəti tapırdısa, elə ata-anasına deyərdi ki, mən istəmirəm oğlanı. Bu demir oğlanı istəmirəm. 16 yaşından sonra qızınızda olan dəyişikliklər, psixoloji durumunda, sizinlə davranışında, insanlarla münasibətlərində. Həmişə nə tərsə eləyir. Çəkilsin bir otaqda ağlasın, daim kədərli olsun. Yox, daim... yəni bir acıqlananda, yəni nə tədim belə hissələnəndə biraz balaca bacısı hissləndirirdi onu. Bir qırağa çəkilib otururdu, birazdan yenə gəlib həminki Zöhrə idi. Zöhrənin nişanlısı Aslan xəttədir. Dünən Zöhrənin anası dedi ki, mənim qızımın yoxa çıxmasında Aslanın rolu var. Aslan, eşidirsənmi məni? Başqədəm xanım, mən yenə deyirəm, mən o insanı bir dəfə görmüşəm, həni alıb gəlmişik. Sonra da biz bilmişik ki, onun istədiyi var. Biz də yoxunu deyib çıxmışıq, bilmirik daha orada nə məsələ olub, necə olub, necəsib. Əgər onu Aslan qaçıb seydim, ehtimala görə, orada olma Aslanın da şəkil görünərdi. Niyə o təkil orada? Özü də öz ev, ona lazım olan əşyalar sumkada deyil. Hamısı sumkada. Və bir də onun o öz kiçik sumkası. Bu xanım, kimsə buna onda görünür ki, söz verib, vəd verib, bunu gətizdirib Bakıya və Bakıda o bunu qarşılayıb və indi bu xanım da, yəni Zöhrə xanım da həmən o üçüncü şəxsin yanındadır. Bu məktubu verirəm sizə, oxuyun. Amma xahiş edirəm sakit. Sadəcə siz bunu bilməlisiniz. Qızım, qayıt gəl evimə. Mən qəbul eləyirəm, arxanda da dururam. Nə olubsa olub indi. Mən qəbul eləyirəm, Xoşqədəm xanım. Yəni deyirlər, dırnağı ətdən qopartmaq olmur, baladır, atmaq olmur axı. Bir səhv də eləyibdir, düz ağır səhvdir. Bizə danış komandasının inanılmaz axtarışı, əziz tamaşaçılar. Dəqiqə bə dəqiqə, saat bə saat. Araşdırıldı, izlənildi. Zöhrənin şəkli ekrandan yığışdırılsın. Qəbul et. Zöhrə,
Qızım, ana sənin üçün narahatdır. Sonuna qədər yanında olacaqlar. Ananla. Get, qızım. Niyə? Niyə? Niyə, Zöhrə, niyə? Necə? Nə, kim istəmirsən? Niyə istəmirsən, qızım? İstəmədiyini oğlana verdilər, hə? Sən söyləmişdin anana ki, mən onu istəmirəm. Atam bilirdi, amma neçə gündür burada bilmədiyini deyirdi. Bizə zəng eləyəcəklər, qaytaracaq. Mən onu demişdim ona. Ay, sizin gəlin. Bizə danış komandasının inanılmaz axtarışı, əziz tamaşaçılar, dəqiqə bə dəqiqə, saat və saat araşdırıldı, izlənildi. Zöhrənin şəkli ekrandan yığışdırılsın. Qəbul et. Zöhrə, qızım, ana sənin üçün narahatdır. Sonuna qədər yanında olacaqlar. Ananla. Get, qızım. Niyə? Niyə? Niyə, Zöhrə, niyə? Hı? Necə? Nə, kim istəmirsən? Niyə istəmirsən, qızım? İstəmədiyini oğlana verdilər, hə? Sən söyləmişdin anana ki, mən onu istəmirəm. Atam bilirdi, amma neçə gündür burada bilmədiyini deyirdi. Bizə zəng eləyəcəklər, qaytaracaq. Mən onu demişdim ona. Ay, sizin gəlin. Sabah səni aparmayacaqlar ki, kim idi səni istəməkdə? Valideynlərindən imtina edən Zöhrə kimə sığındı? Mən balamı çöllərə atmayacağım. Onun sonrakı taleyi necə olacaq? Az sonra bizə danışda. Ölmədim, gəldim dalınca. Dələkələri də dinlədim, gəldim dalınca kızımdan bəşdim. Ayı deyimdə. Mən dururam dalınca kızım, valla mən dururam, mən dalınca dururam.
Niyə evdən çıxıb getdin qızım? Niyə çıxdın? Çıxanda valideynlərinə məlumat verdin mi? Evet. Gedərkən bir məktub yazmışdın. Bəli. O məktubda nə yazırdın Zöhrə? Özləri yəqin okudurlar da bilinmir. Yox, sən nə yazmışdın? Sənin dilindən eşitməksin. Özümdür. Nə yazmışdın? Hanı məktub Zahidə xan? Niyə mənə gətirmədiniz? Gəldiniz mənə müraciət elədi. Məktub yazmışdı Xoşqədəm xan, düzdür. Verdiniz mi polisə o məktubu? Heç yerə vermədim. Niyə vermədiniz? Onu, məktubu mən hər dəfə məktub əlimdə tutub ağlayırdım. Oğlum da dedi ki, mama bəs deyə axtarara tapar deyə mənim əlimdən alıb peçə atmışdı. Hələ qışqırdım desə niyə atırsan? Nə yazmışdın məktubda qızım? İntiharla bağlı yazmışdım. Sənin elə bir fikrin var idi? Bəli, var idi. O elə yazmayı baxı. Avlad açıb desin ki, onun bu günə düşməyini başqa adamların da rolu var, tək mənim üstümə atmasınlar. Sizin 18 yaşınız var, siz evi atırsınız, durub Əlim, gedirsiniz, qaçırsınız evdən. Biz bugün o qıza dəstək verməliyik, başa düşürsünüz. Mən demirəm o qız haqlı bir hərəkət eləyib, anasının üzünə ağ olur. Ondan sonra mən demirəm ki, o qız doğru eləyib evdən qaçıbdı, o qız doğru eləyib bu yolu seçibdi. Amma gəlin, siz ki, hamımız gedək o qızın üstə. Nənə 90 yaşında, 80 yaşında durdu getdi onun ayağına. Orada yalvardı verilişdən sonra qayıt evə, qız qayıtmadı. Bəs bizdə ağ bitçəyə, ağ saqqala hörmət var axı. Mən istəyərdim ki, Zöhrə getsin ata-anasının yanına. Məcbur eləmirəm. Mən məcbur eləmirəm. Zöhrə azad yaşasın. Amma ata-ana bu Zöhrəni aparıb orada necə onlar yola gedəcəklər. Zöhrə o yazdıqlarını etməyəcəkmi? Təkrar evdən qaçmayacaqmı? Mən o məsuliyyəti öz üzərimə götürə bilmərəm. Su ver. Su verin, su verin. Zöhrə, gəl bura. Zöhrə, bax. Bu sənin atan. Gəl, gəl, atası hanım, gəl bura. Gəl bura, siz də gəl. Bu da anan. Tut onların əlindən. Biz sənə bütün mənalarda kömək edəcəyik. Amma indi atandan, anandan ayrılın. Ayrılın, Zöhrə. Zöhrə, heç nədən qorxma. Nə oldu, olub keçdi qızım, mən bağışlayıram şəxsən, doğru, mən. Doğru. Atan sənin yanında olacaq. Mən ananın adından söz verməm, amma ata səni müdafiə edəcəkdir. Hər zaman ata söz verirsənmi ki, bu qıza yaxşı baxacaq. Hə, Zöhrə? Hə, Zöhrə? Mən bu ata-ananın tərəfindəyəm. Bu ata-ananın. Bax, bu ata-ana yazıq da var, yazıq. Bu qız düz eləmir, heç mi düz eləmir? Başa düzdür. Bunlar yazıqdılar. Bunların tərəfində olmaq lazımdır. Qızlar heç var ata-ananı belə baxışa eləməlidir. Olmaz belə. Mən də ata-ana tərəfindəyəm. Mən də ata-ana tərəfindəyəm. Övlad diz çökməlidir valideynin qabağında. Valideyn övladın yox. Valideyn yox. Olmaz. Ağlama. Məcbur eləməyəcəm. Peşman olacaq. Çox peşman. Otur. Ağlama qardaşım, əllərin əsməsin. Əllərin əsməsin. Üzülüm çəkmədim. Düz eləmirsən qızım. Vaxt gələcək, peşman olacaq. Eybi yox. Çəkmədim, dərsmi qaldım. Zöhrə, qərarına rəhmən yanındayım. Narahat olun. Siz vaxt verin, vaxt verin. Zahidə xan, mən sizə söz verirəm. Salam yalan, salam yalan.